Beyaz Flora, Karvan Kızılbasarı. Bizim Ev Mebel Şehrinin sponsorluğuyla İbo Show başladı. İbrahim Azeri sizinle beraberdi. İbo Show geldi. Kaldır el sesi. İbrahim Azeri. Evet, bugün İbrahim Azeri size neler hazırlayıp İbo Show'da neler var? Bugün farklı. DJ Pervin benim o zamanların dostu. Uzun zamanlardır dostluk elədiyim DJ Pervin'le bugün. Ansambl olmayacak. Bugün ifalarımız olacak. DJ Pervin de onları güzel güzel təqdim eləyəcək. Pervin Musa, toyların ulduzu, DJ'lerin ulduzu. DJ Pervin. Dostlar, bugün 3 sevilen ifaçımız bizimle beraberdi. O ifaçılar ki, maşallah olsun ki, trendleri darmadağın eləyirlər. Sevilirlər gənclər tərəfindən və özünü gənc hesab eləyənlər tərəfindən. Toylarda ulduzdular, dəvət olunurlar, o sevilən ifalarını təqdim eləyirlər. Bugün hər birini təqdim eləyəcəm, gələcəklər, danışacaqlar və hər biri də deyir ki, nömrə bir özüməm İbrahim. Görək, nömrə bir kimdir bunlardan? Özləri deyər də, qardaş, mən nə deyim, bunlar hamısı özünü nömrə bir bilir, amma bugün mənim nömrə birim DJ Pervin Musadır. Yalandır Pervin'dən başqası. Bəli. Ay Pervin. Xəstələnmisən? Axşamınız xeyir. Çox sağ olun. Yaxşı olasın. Nə var, nə yox? Şükür. İllərdir görmürəm sən. Bir il olar səni görmürəm. Az olar. Az olar. Düzdür, biz tez-tez danışırıq WhatsApp-da, yazışırıq eləyirik, amma belə şəxsən görüntü yox idi. Sən də burada tapma olmuraq, gəzirsən dünyanı. Biraz, hə. İnşallah ki, inşallah, həmişə demişəm, özünə də demişəm, inşallah ki, sən toyunda iştirak eləyək. İnşallah. Subaylıq bəsdir da. Məncə də, indi görək də. İnşallah, yaxşı olar. Pervin Musadır, dostlar, bu axşam bizimlə
ən son mahnıları eşidəcəyik Pərvindən. Və dostlar, ən son mahnılar demişkən, Pərvin görürsünüz də, o son hit olan xarici musiqiləri, Azərbaycan mahnıları hər birini təqdim eləyir. Amma bu gün xit olan ifaçılar da var axı. Kulisdə gözləyirlər. Düzdür, tıxaçda olan da var, bilirsiniz. Hal-hazırda Bakı şəhəri elə ümumilikdə Sumqayıt şəhəri, Abşeron rayonu tıxaçlar çox olur bu ərazilərdə. Amma kim tez gəldi, o bu gün bizimlə bərabərdir. Hər bir də gələnlər də var. Hərdə yolda olan da var. Görək kimlər olacaq. Onlara siz SMS də yaza bilərsiniz. Bizə də yaza bilərsiniz. Biz də çatdıracağıq. Bax, gördüyünüz WhatsApp nömrəsi aktivdir. Instagramımızda mesaj bölümümüz aktivdir. Çalışdığımız qədər oxuyacaq SMS-lərinizi. İndi dəvət edəcəyim qonağım deyir, mən Akulayam. Hamı əjdaha ola bilər, amma mən Akulayam. Deyir, sözümü də demişəm, sözümün də arxasındayam. Bu gün görək hələ sözün arxasında duran o qardaşımız nəyə görə özünü Akula bir nömrə deyir? Hətta bizim Pərvinə mahnılar təqdim eləyən dedi, qardaş, ora mənim adım Akula yaz. Dedi, demədi? Dedi. Hə, dedi. Dedi, görə o dediyi sözün arxasında durur, yoxsa yox. Qardaşımızın mahnıları çox sevilir. Amma bir mahnısı var ki, mən inanmıram ki, elə bir izləyici, elə bir tamaşaçı olsun ki, desin, yox, mən bu mahnını eşitməmişəm. Hamı eşidib. Elə bir vaxtlarda, mən keçən proqramımızda dedim, sevənlər paylaşdı, sevgilisini itirənlər paylaşdı, yaxınını rəhmətə gedəndə belə paylaşırdılar o mahnını. TikTokda, Instagramda, sosial şəbəkələrdə çox məşhur olan bir mahnı idi ki, bir xatirə qaldı səndən. İndi həmin mahnı ilə dəvət eləyəcəm dostumu. Kimin ki xatirəsində kimsə qalıbsa bir xatirəni ondan yaddaşlarına təzdən geri döndərə bilər. Dəvət eləyim gəlsin dostum. Sabir Qafarlı gəlir gözəl ifa ilə. Daha küskün, daha məyus, daha üzgün. Nə gələn var, nə gedən var.
soran var necə dözdün? Sabir Qafarlı, xoş gəldin qardaş. Xoş gördük. Nə var, nə yox? Xoş gördük. Mən də salamlayıram mənim dəyərli qardaşım xoş bir daha. Gördüm. Və bizi ekran arxasından izləyən milyonlarla tamaşaçımızı salamlayıram və bu gün xüsusən hələ mən nə WhatsApp statusunda paylaşmamışam, nə Instagramda, nə TikTokda. Çünki dedim canlı yayın daha yaxşıdır. Aha. Mən burdan 2 iyul Azərbaycan Polisi Günü münasibətilə bütün polislərimizin peşə bayramı münasibətilə səmimi qətən təbrik eləyirəm. Onlar bizim Azərbaycan keşiyində duran. Bəli, onlar bizim səngərsiz əsgərlərimizdir və 1992-93-cü il Birinci Qarabağ müharibəsində təkcə Azərbaycan həmin o çətin dönəmində Qarabağda biz 14 min polis əməkdaşımız şəhid olub. Onlar ruhu qarşısında baş əyirik. Tanrı Azərbaycana yar olsun. Mən də polislərimizi təbrik eləyirəm. Mahnın da gözəl la. Var olasın. Valla sən istəyin. Oxuya oxuya verəyim. Mənə deyir ki, sənin də xatirən var, deyəsən. Deyirəm, görəsən. Hə, eləş. Deyirəm, görəsən, mənim üçün çox maraqlıdır. İndi o xatirəsi olan bildirmiş ki, mənim xatirəm var. Oturum, görəsən, mənim şəkilmə, buradakı bu oğlanın şəkilini kimsə qoyub əlində belə tutub, hönkür-hönkür ağlaya-ağlaya bu mahnıya qulaq asıb, yoxsa yox? Əslində bu mahnı ağlamaq mahnısı deyil. Məsəl üçün, mən bunu elə efir vasitəsi ilə düşübdü və çatdırım. Əslində elə çatdırdılar bizə? Elə çatdırdılar, ancaq ki, belə deyim. Mən, məsəl üçün, bugün müəllif ictimai birinin üzvüyəm. Həm şair kimi, həm bəstəkar kimi. Orada qeydiyyatdayım. Azərbaycan Respublikası Mədəniyyət Nazirinin nəzdində elə bir qurum var. Və bu mahnın sözlərini müəllifi, belə deyim, atası mən olduğuma görə üzr istəyirəm, böyüklərdən. Mən daha yaxşı bilirəm. Məsəl üçün, Ha, orada məsəl üçün istəmirəm ki, insanlar elə fikirləşsinlər ki, bu PR tutur bu müəyyən şeylə. Məsələn, ən çox şəhidlərimizi paylaşdılar. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Biz bir ömür olan qarşısında boşluyuq. Milyon onlara mahnılarım nədir? Mənim canım fəda olsun. Vallahi ki, səmiyyəm bilənlər bilir. Ancaq burada bir nifrət var. Doğrudan nifrət. Həqiqətən, bax mahnı sözlərində... Sən onu yazanda o nifrət elədiyin... Hə, yox, mahnıda nifrət var sözlərində. Aha. Məsələn, deyir ki, elə bil, birinə əsəbləşsən, bu səndir, bu sənə aid olan bir şeydir. Əşkət göt apar, istəmirəm bunu. Aha. Həmən şeydir. Deyir ki, o son rəsimdə qalmış əlimdə, gələcəksən sə verim istəmirəm mən. Nə vaxtsa bir gün, bağışlanmaq üçün mən axtarma daha, gözləmirəm mən. Sən bunu şəhidə deyə bilməzsən. Və yaxud da ki, tutaraq özgə əlindən qarşıma çıxırsan hərdən. Sənə rast olmamaq üçün gedirəm mən bu şəhərdən. Bəyəm bunu sən kimə deyə bilərsən. Hə, burada məsələn nifrət var da. Prosta. İndi o sadəcə sənə bir söz deyim. Bəziləri onun bəlkə də sözünə qulaq asmır və elə musiqisinə görə bəli, daha çünki çox. Çaharcaq, musiqi elə kövrəldir adam. Çaharcaq adındadır. Mən belə deyim, musiqidə yeni-yeni addım atanda mən imtahanlarımda elə şey Oqtay Rəcəbovun necə unudum sənin mahnısı ilə keçmişəm. Və o çaharcaq mənə uğur gətirib. Və bu da çaharcaq adının üstündə bəstələnmiş bir təsnifdir. İndi mən xoşbəxtəm o yerdə ki, mən hər o mahnının səsləndəndə şəhidlərimiz yada düşür. Gəl, biraz boynumuz araq, biz biraz unutqanıq.
Bəli. Yaxşı mənada onu. Çünki ürəyimizin saflığından, təmizliyindən. Nə xoş mənim halıma ki, o mahnı səsləndə şəhidlərimiz yada düşür. Bəli. Yada düşür və onlara oxunan rəhmətdən bir faiz mənə çatsın mənə. Sabir, səsin çox tanındır. Yəni səs elə bir müğənni oldun ki, simandan çox səsini tanıdılar. Hər kəsə maraqlı idi ki, bu mahnını oxuyan oğlan kimdir? Bu mahnının simasını görək. Ləzzət orada da. Bir məşhur ifaçımız, hal-hazırda çox məşhur bir ifaçıdır. Deməli, deyir, o vaxt mən bir marketdə çalışırdım. Mahnım amma çox populyar idi. Bir mahnı buraxdım. Partlayış elədi. Həlbəcə, mənim ağlımda qalan mahnı partladığında mən zamaska vururdum. Bax, deyir, girirdim, marketdə işlədiyim vaxt o mahnını verirdilər orada. Heç kimə deyir, bildirə bilmir ki, bu oxuyan oğlan mənəm. Deyir, utandığımdan deyəmirdim, deyər, məsələn, niyə burada işləyirsən? Vallahi ki, mən 2015-ci ildə ilk mahnımı çıxarmışam, ağlımda qalan məni məndən alan. İçimdə olan təkcə qadınsan. Bugün cavanlar da oxuyur. Ədalət Şükürovla ifa eləyib. Rəhmətli Cavanşir Məmmədovla ifa eləyib. Bəli, mənim ən yaxın Allah rəhmət mənə ən yaxın insanlardan biri idi. Allah ruhu şad eləsin. Məsələn, o mahnılar sonra dilimdə əzbər bütün şeirlər mahnı dinlənirdi. Evimizin qabağından maşınla keçirdilər. Mən gəlib üstümü zamaskasını təmizlədim belə. Bilmirdilər o oğlan burada işləyir. Bilmirdilər. Pis təsir eləyirdi sənə yox. Yox, niyə ki? Zeynəb niyə tanıtdıra bilmirdin özünü? Maddiyyat deyək də, maddiyyat. Mən bir kasıb kişinin oğluyam. Allah atamın can sağlığı versin. Amin. Mənim atam su kişi olub. Bizi suluya-suluya böyüdü. Böpürəm onun əllərindən. Anam da həmçinin fəhləliklə, parniklərdə fəhləşdiyə-şdiyə, belə çətinliklə gəlib. İndi necə, yaşadırsan onları, o əziyyətin qarşılığında başlıca bir oğul olaraq? Başlıca onları yaşadan mənim təmiz adımdır. Başlıca onları yaşadan mənim uğurlarımdır. O çətinlikləri unutdurmusan onlara? Bu son populyarlıqlar, yəni pul qazanandan sonra... Allah şahiddir ki, yəni mənim istər maddiyyatdan olsun, istər mənəvi, istər hansı bütün xeyrimdə, bütün uğurumda, yəni onlarla paylaşıram birinci. Qaldı ki, zaten biz onların bir gecəsi, yuxusuz gecəsinin haqqını qaytara bilmək. Mən necə deyim, mən onların əziyyətini qaytarmışam. Evdə neçə övladsınız? Biz evdə üç qardaş, bir bacıq, amma mən evin tək uşağıyam. Aha, ən ərköyünüsən sən? Yox, evdə məndən başqa Sabir yoxdur da. Nəslin böyük nəvəsiyəm mən. Necə evdə sən? Gör, bizim evdə məndən başqa İbrahim var. Biz səz adamlıyıq da, incidim. Hə, mən də evin ərköyünü sən olmuşsan. Mən həm ana tərəfdən, ana tərəfdən. Böyük nəvəsən? Böyük deyiləm, ata tərəfdən böyük nəvəyəm. Babamın adını qoydular mənə, Sabir babam. Sabir kişinin adını daşırsan. Bəli, Allah. Sabir kişinin əşkə məşğul olub. Bənna olub. Adına layiq bir nəvə olmuşsan. Hə, da birinci onun adını yaşatmışam. Belə. Qaldı ki, bəyək deyirsən ki, özünə akula deyir falan. Özə də orada niyə akula deyirsən? Mən o zarafata deyirəm, indi oxuya bilməyənlər hamısı özünə sənətkar deyir. Valla, bugün elə üzdə olanlar var ki, Allah şahiddir ki, onlara dəst keçərəm ki... Yəni, bunu buradan oxuma, buradan oxu. Hə, valla, gedirlər, and olsun Allah, indi şükür Allah, kompüter elm o qədər inkişaf elibdir ki, kompüterdə səs, məsələn, Qaşqaldağın da səsini bülbül kimi çıxardırlar, Hinduşqanın da səsini. Məsələn, canlı yayına, canlı da bir dənə çıxart. Canlı efirdə mikrofonu verəmə. Sən sözlə bir həqiqət var ki, nə oxuyacaq? Deməli, TikTok səhifəsində də bir aranjmançı gördüm, bəlkə sizinlə qarşınıza gəl. Yoldan keçən birini tutur, məsələn, dayı olsun, bir axsaqqal, ağ bir şey, fərq yoxdur, cavan bir uşaq. Deyir, gəl bu mahnını oxu. İstədiyin mahnını, sevdiyin bir mahnını oxu. Oxuyur, onun səsini elə təmizdir ki, elə bir məşhur bir müğənnidir. Hə, valla. Hə, valla, qardaş, yəni, bax, məsəl üçün, bizim mahnılarda müğənnilərdə də günah axtarmaq lazım deyil, mahnılarda da birinci. Bax, senzura, indi senzura çox zəifdir. Həqiqətən senzuramız çox zəifdir. Senzura eləsək, qardaş, çoxsu qapının arxasında o tərəfdə qalacaq. Qoy qalsın, qoy qalsın, senzura eləmək lazımdır. Məsəl üçün, adi xalq mahnılarımızdan birinci başlamaq lazımdır. Məsəl üçün, müəyyən xalq mahnılarımız var ki, Sovet dövründə həqiqətən o senzuradan keçir. Çox pis senzuraya, Sovetin senzurasından keçir, bizim yox. Məsəl üçün, Qara Gülən mahnısını mən araşdırmışam bu yaxında. Deyir, gəlmişəm bulaq üstə görəydim səni. Qara Giləm, görəydim səni. Rübəndini deyir, yel olaydım, rübəndini alaydım üzündən, nə olar, yanağından öpəydim sənin, Qara Giləm. Azərbaycan qadının ismətindən danışır. Amma mahnada deyir ki, gəlmişəm otağına, oyadam səni. Nə gözəl xəlq eləyib yaradan səni, alıb qaçıb gedədim aradan səni. Yad ki, nə işi var Azərbaycan qadının otağında? Məsələn, biabırçılıqdır, bu biabırçılıqdır, bu xalqın adından gedir. Buna da baxırlar, deyir, bu boyda xalq mahnısıdır, bu deyə yazılıb. Gedə sənə gül dərim, səni gülə döndərim. Lap istəsən anamı sizə göndərim, amma anam bilməsin. Adama deyirlər, kimi göndərdin, köpüyə olub. Üzr istəyirəm, ifadə edəmək görə.
Bax belə şeylər yandırır. Vallahi bu gün elə ət tökən sözlər yazdılar. Yaxşı, sən niyə xalq mahnıları deyirsən? Son vaxtlar elə cəmaətin zövqün çorlayan mahnıları çox. Xalq mahnısı deyil ki, sənə güldərim. Yox, xalq mahnısı demirəm. O birinci çəkdiyin o qara gələ mahnısı. Son vaxtlar elə Azərbaycanda populyar olan mahnılar millətin zövqünü çorlamır. Millətin zövqünü bir sənətə çor. Bax bu dəqiqə 90% çorlayıb. Deyəcəm gəl qəbul edir. Bəzi efirlərimiz var. Vallahi elə mən Dünya TV rəhbərinə xüsusən hörmətim var. Sağ olsun, bizə həmişə dəyər verib, dəvət eləyibdir. Bu gün Azərbaycan efirləri, müəyyən efirlər var ki, ad çəkməyəcəm. Qardaş, bazar açıblar. Fərqi yoxdur onun üçün. Onun səsi var yoxsa yox. 3 minini, 5 minini ver bir həftə oradasan. Millətin gözün yağır elə. Cəmaat deyə bilər ki, yazıq cəmaat. Çıxıb utanmaz-utanmaz deyir ki, hə, biz dəvət eləyirik istedadlar. Niyə dəvət eləmirsən bəs məni? Bax, qonşu telekanalların birində, məsələn, ad çəkməyəcəm. Aparıcı xanımdır. Çıxıb verilişdə mənim mahnımı oxuyurlar. Deyir, orada deyir ki, ağlımda qalan, məni məndən alan, fikrimdə olan təkcə qadınsan, qəlbimdəki sən, ruhumdakı sən, bunu bil həvəsim yox, nəfəsimsən. Qız, aparıcı xanım şoka düşdü. Vallahi adını da çəkə bilərəm. Kimdir? Nanə xanım. Aha. 2 il bundan qabaq şoka düşdü. Ha, sözləri Süleyman Niftəliyev də dostumuz dedi ki, hə Sabir Qafarlı yazıb, hətta onun bir mahnısı var, bir xatirə falan şoka düşdü. Ha, mən sizi efirə dəvət edirəm falan. Heç bir xəbər yoxdur. İndi qardaş, yani, aparıcının da işi var da. Aparıcının da sən bir heç olmasa bir zəng elə, bir şirinlik elə. Yox, heç zəng elə. Vacib deyil ki, orada maddiyyat önəmdə açsın. Sən deyək ki, mən zəng elədim. Həmin Sabir mənə. Mən zəng elədim. Nə oldu? Dostlarımız var orada. Məsəl üçün, həmin verilişin layihəsində çalışırdılar. Zəng də elədim ki, bəs qardaşım, bəs belə-belə dəvət edin Nanə xanıma. Dedi ki, nəm xəbər eləyəcək, çağıracaq. Efir idi, dedi. Yəni, şovdular, yaradılar şovu. Efir idi, dedi. Bu gün oxuyanlarda, valla, mən günah görmürəm. Mən də hərdən küsürəm, incirəm. Baxıram ki, məsəl üçün, mən indi düz deyək, yaşım, az yaşım yoxdur. 30 il 10 aylığam. 2 aydan sonra 31 ilim tamam olur. İnşallah. Hə. Valla, mən əlimdə ədəbiyyatla, kitabla, tarix kitablarından. Tarixçi ol. Elimlə, mən boya boşa çıxamam. Bilirəm nə var, nə yox, söz bilirik. Biz meyxanadan Çindən gəlmişik, biz meyxana deyirik. İnsan var, ağzını açanda sözünü danışa bilmir. Biz meyxana demişik, mahnı qoşuruq. Niyə də ki, mən özüm akula demeyim? Elə mən öz yaş etibarilə elə ən canavarı mənə. 30 yaşlıların akulasısan sən. Hə, 35 yaşa kimi o yaş etibarilə, bütün o papakaleni deyirlər. Aha, yaş. Elə akulasın mənə, canavar mənə. Yaş, Ramil Sədalı ilə münasibətlər necədir? Ramil mənim ürəyimdir. Hə? Ürəyimdir o mənim. Ramil səndən sənətdə qabaqda gələn. Ramil məndən sənətdə qabaqda gəlməyinə yanaşır. Ramilin həm insani keyfiyyətləri, həm dostluğu. Keçin dəfə də dedim, keçən verilişdə də. Biz Moskvada görüşdük, orada sonra Rusiyanın digər şəhərlərində 3 ay bir damın altında bir havanın qabdan yemək yemişdik. Ramil həqiqətən yaxşı. Ramil Sədaldan 3 dənə mahnı, 2 dənə mahnı oxumuşam. Biri yayımdadır hər gün. İnşallah divanəndə paylaşacağam. İnşallah. Dəvət eləyə gəlsin. Adamlar var, 5 min ala bilmir Ramil Sədaldan mahnını. Bir qəpisi. Qardaşlıq, dostluq, qardaşlıq budur. Bəli. Ramil Sədalı, gözəl ifaçı, çox sevilən, həqiqətən təkcə İbrahim Azərinin səhifəsi deyil. Fanat ordusu var ki, bu insanın. İnstagramda paylaşımlarına baxsaq, indi çıxanların da qarşısına var, adam dəhşətə gəlir. Necə sevilir bu insan? Yəni, aparcıya belə deyirlər ki, siz bu adamı niyə çağırmırsınız? Ramil özü utancaq, heç vaxtda heç kim ağız açmaz ki, məni verilişinə çağır, amma fanat ordusu darmadağın edir. Sən günlüdür, va, aysın. Deyir ki, utancaq adamlar sənətkarları çağırın, dəvət eləyin. Deyir ki, o sənəti zaten sırtıq adamlar gələcək. Olur. O istedadsız adamlar sırtıq adam olur. Hara gəldi özün soxurlar. İstedadlara dəyək. Ona görə utancaq adamsa istedadlı. İstedadlı dostumu dəvət eləyəcəm. Ramil Sədalı. Çoxlarının arzuladığı bir insan. Hoş gəldin. Təqdim elə mahnısın dostum. Aşığı ve şirin yoksa var, bugün havada eş kokusu var. Ruhumu sevgi mest eylesin, adam darıxmasın neylesin. Her gecenin bir seherinde, gözlediğim günün birinde. Kapını bir nefer döymesin, adam darıxmasın neylesin.
nələr var attım başa. Biraz kədər, biraz gözyaşı. Yaramsız ıldasın, göynəsin. Adam darıxmasın, neynəsin. Hər şey olar, hər an qorxuram. Düşündüyücə yaman qorxuram. Bir də əlim əlinə dəyməsin. Adam darıxmasın, neynəsin. Deyin ona gəlsin, söyləsin. Adam darıxmasın, neyləsin. Deyin ona gəlsin, söyləsin. Adam darıxmasın, neyləsin. Adam darıxmasın, neyləsin. Deyin ona gəlsin, söyləsin. Adam darıxmasın, neyləsin. Alo, hoş geldin kardeş, ne var ne yok? Hoş gördük bir daha. Mikrofona da. Salamlayıram tamaşaçıları. Bilirəm, çoxdandır mənə efirlərdə görmürlər. O da səbəb var idi ki, yəni yeni işlər görürdüm, yeni ifalar. Həm də Rusiyada idik, elə Sabir dostumuzla, Sabir salamlayıram, xoş gördük. Sabir oradan da dəyərli qardaşdır, gözəl insandır. Onu danışacaq birazdan, ancaq ilk çox sağ ol deyirəm ki... Sevənlər, arzulayanlar var, hə? Hə, var olsunlar, xalqımız bilirəm, mənə dəyər verir, mənə saygı, sevgi göstərirlər. Allah canlarına sağ eləsin. Var xoş gəldin qardaş. Buyur, çox sağ olun. Xoş gəldin. Sən də çox sağ ol ki, dəvət etmisən. Nəzərdə saxlamısan. Xoş gəlmisən. Ramil Sədalı sevənlər. Bu da Ramil. Çox arzulayırlar səni. Həqiqətən çox sevilirsən Ramil. Allah hər kəsi arzusuna çatdırsın. Biz də onun içində inşallah. Yeni mahnılardan idi bu da. Hə, yeni mahnılardan idi. Hı-hı. Sadəcə bunu o qədər elə necə deyək, gözə soxmadım da, yəni. Niyə reklamı zəif elədin? Yox. Bilsən necə deyim, mən istəmirəm də o reklamın suyunu olsun. Bilsən, istəyirəm o sevgi 100 nəfər olsun. Qoy ancaq elə bilim ki, o 100 nəfər məni təbii sevənlərdir. Hə. Təbii, sağlam sevgidir. Bəli. Var müğənnilər var ki, düz deyil, qoşuluram. Müğənnilər var ki, valla aparırlar 5.000, 10.000 puldur, atırlar bu dəqiqə hər şey pulun başındadır. Bir şey ki, onlar da pula görə hürmət qoyurlar da. Elə bir zamanə gəlmiş. Hə? Trend mənim özüm mənim. Trend, bəli, trend olur. Bir də xalqımızdır bizim trend. Bəli. Bizləri eləyən, brend bizləri eləyən. 5.000, 10.000-i verib, məsələn, 10 milyon nə edirəm mən 10 dənə toyun olmayandan sonra. Sənin 10 dənə toyun var aya? Yəni, lazım olsa... Lazım olsa yox, mən neyirəm, sən toya gəyib pul qazansan, mənə nəyəmə lazım? Soruşma da, deyir ki, qadının yaşını, kişinin maaşını soruşmazlar. Kişinin maaşını soruşmuyor, toyu soruşmuyor. Gözə nəzərə gətirəsə mənim. Demirəm ki, toya nəsiyə gedirsən. Millətimə qurban olum. Mən xalqıma qurban. 10 dənə toyun var Sabir aya. Niyə yoxdur ki, maşallah. Vardı dedim, vardı. Demirəm ki, toya nəsiyə gedirsən. Burası demirəm da, indi göz var, nəfis var. Şurallah, niyə deməyəsən? Qurban olum millətə, dolandırır. O adam deyir heç. Bax, canan, sevilən canan, nazlı duzlu canan, qara qız, gözəl qız. Dəvət edeyim gəlsin. Nə vaxtandır yoxdur, küsmüşdü məndən, barışıb. Hə? Küsmüşdün? Yox, deyir, küsməmişdim, amma deyir, eşitdiyim xəbərlərə görə bu qız məndən küsmüşdü. Niyə küsmüşdü, amma bilmirəm. İnşallah ki, deyəcəm. Mahnını sıyla elə gəlsin. Canan gəlir, canan.
ürək və yanındayam deyənlər gəlmədilər kömək və kimi ki yazdım ürəyimə bıçaq vurdu kürəyimə yanındayam deyənlər gəlmədilər köməyimə Canan, Canan, xoş gəldin. Salamlayıram. Hara gedirsən, gəl ora gedir. Bitki sonra hara gedirsən? Burada əyləş. Nə var, nə yox, Canan? Yaxşı. İldi olar, bir ildən çoxdur səni görmürəm. Hə, vəfasız dostan da sən. Dəvət eləmirdin, mən də gəlmirdim. Hə, dəvət elədim də səni. Şükür, Bundan sonra tez-tez görüşəcəyik. İnşallah. Deyirəm, əvvəl də bu mahnı İvo Show'da oxumuşdun, amma belə yanıqlı oxumamışdın. Elə bir bugün daha yanıqlı oxuyurdun. Yox, niyə ki? Hə, nəsə elə bir... Ürəkdən oxuyuram da. Bugün daha ürəkdən oxudun. Doğru. Həmşi gəlini... Mikrofonu götür, Rami. Mikrofonla danış. Yad edirəm, işçilərdir. İndi bu mahnıları ürəkdən oxumaq lazımdır. Ürəkdən oxu qan qanıyır da. Elə, kimisi ki, yazdın. Ya, yaşadıqlarımla da əlaqədar ola bilər. Ola bilsin ki, bu yaxın günlərdə nəsə bir şey yaşayır. Hamımız qaralmışız, qapqara da geyinmişsiniz. Nə olub ki? Günümüz qara olmasın, nəsə soldu da. Geyinmiş, bir dənə sizin içinizdə rəngli geyinəm mənəm. Bir də ki, onun şalvarı. Vəssalam. Sən, gələn gedən şalvarına, kostyumu. Canan işlər necədir? Yaxşıdır, şükür, yavaş-yavaş. Yaxşıdır şey. Maşallah, efirlərdə də bir gün buradasan, bir gün oradasan. Dəyişirəm, elə hər gün səni görürəm. Sevinmirsən. Yo, sevinirəm. İnşallah, hə, yeni işlərimiz var, Aha. yeni mahnılarımız var, tezliklə Allah qoysa. İnşallah, kliplər də var. Hazırlıq gedir. Duet yoxdur. Duet yox hələ ki. Niyə duet eləmirsən, canım? Sevilən xanım ifaçısa, niyə bir bəylə duet oxumadın? Fikirləşməmişəm də, o elə bir şeydir ki, belə birdən alınır da, yəni. Onu düşünmək, nə bilim, məncə düşünən nə tutmur. Niyətə ağlında biri olub ki, ondan duet oxusam, sevilər məncə. Yox, elə bir şey fikirləşməmişəm. İndi sənin elə bir dövründür ki, məşhurluq dövrü yaşayırsan, ulduzluq dövrü. Hansısa Oy bir, canım. Olur axı, məsələn, hansısa bir bəy, məşhur bəy, götürür tanımayan bir xanımı məşhur elə. Sən də bir tanımayan bəyi götür məşhur elə də. Eləmirəm ki. Eləyərsən? Eləyərəm, vallaha, mən dəstək olaram. Vaxtında mənə dəstək olmayıblar, amma mən dəstək olaram. Bəli, təmənnasız özdə. Rami Sədalı da, Sabir də, sizdə də. Yəni, tanımayan bir xanımı götür, məşhur eləyə bilərsiniz. Qardaşım, sən niyə bizim yerimizə narahat ol? Sən niyə sənətimizdən danış? Yəni, mən niyə narahat olum ki, sizin yerdə? Yox, heç əsələ və sən mənə deyilsin, görürəm məsələn narahatı. İşlər var da, hə? Bir şey var burada, İbo, İbrahim. Bax, məsələn, olur ki, məsələn, xanım müqayənlərdən buradan salamlayıram, Mətanət İskəndərlini salamlayıram, Mətanət Əsədovanı salamlayıram, Zənfir İbrahimovanı salamlayıram. Yəni, bunlar bizim indi Belə pis sığmasın, sənətkarlardır. Yəni, sənətkarın mətanətləri nəzərdə tuturam. Və elə Zənfira özü də tam təhsili var və sənətkarlar da oradan da. İndi bir başqalarının adını çəkmirəm, indi inciməsinlər məndən. Yəni, təklif olub, məsələn, duet... Oxuyaq. Hə, oxuyaq və qismət deyilən bir şey var da, yəni, necə deyərlər? Mən deyim ki, tutalım, bugün mən istəyirəm Canlanla oxuyum. Canan da deyir ki, hə, oxuyaq, problem yoxdur. Ancaq elə olur ki, Canan işləri olur, Rusiyaya məsələn uçur, gedir məclislərə, mən gedirəm Gürcüstana, nə bilim, belə-belə. Məsələn, alınmır. Belə də olub, belə qismət olmayıb ki, alınsın. İndi Canan da deyir, qismət deyilən bir şey, yox. İndi pis çıxmaz, niyə oxumur? Yox, nədir? Yox, yəni, o mənada yox deyilər ki. Yox, yox, yəni, niyə oxumayasın? Ancaq, bilsən necədir, insanın öz fokusu var. Onun da öz fokusu var, yəni Gerek, kimlə özünün... Sən bəyəndinsə Canan da bəyənməlidir, Canan bəyəndinsə sən bəyənməlisən, belə bir şeylər var. Yox, vəhdət təşkil eləməlidir, əslində tamamlanmalıdır. Rami oxuyun, baxın, məncə dueti var Rami. Yox, duetlərim var, olub mənim, Radim Mehri ilə olub, Saidə Daşova ilə olub, belə çoxdan olub bunlar. Ancaq inşallah qismət olar, nə bilim, əlbəttə o yaxşı fikirdir, mənim nəzərimdə var ki, tanımayan bir sima ilə, bəli. Oxuyasın, məşhur eləyəsin. Sabir, sən nə elə bu yaxında qəşək uğurlu duetlərindən? Sənin, bəli. Sənin özünün var, yoxdur, qardaş. Kimi? Sənin duetin. Mənim duetim olmasa da belə yazdıqlarım var. Allaha şükür. Məsəl üçün, bəli, indi... Mahnı yazıb hədiyə eləmişsən, satmırsan. Hədiyə deyəndə, belə deyim də, indi o deyəcəm ki, hədiyə vermişəm. Hədiyətin haqqını almışsan da. Yazacaqlar ki... Yox, Zaura məsəl üçün hədiyə vermişəm. Zaur Quluzadənin sizin verilişdən birində də qonaq olub. Bəli. Məsələn, ifa elədi, sənə oxşar şirin birini tapmışam, elə gözəldir, elə dəcəldir o məsələn. Onu sən yazmışam. Sonra gizli məhəbbət, səni düşünməkdən hər gün məni öldürəcək. Yox, özümə başqa soru. O da mənimdir, bəli. Zaura demə də, başqasındır.
Başlayıram da, qoy bir sadalimdə qardaş, tanınan mahalı. Məşhur birində nə məşhur? Dedim deyil, ən məşhur gizli məhəbbət Zaurun ifasında olubdu. Sonra Zaurun axırıncı trendi oldu, faytonçu 2 mahnısı. Darıxmışam, Mətrinçi, sonra Seymur Məmmədov oxuyubdu. 2 dənə mahnımı ifa eləyib. Maşallah olsun. Abidin oxuyubdu. İndi bu yaxında Rəqsanə xanım da inşallah 2 mahnımızı ifa eləyib. İnşallah, inşallah. Görək də. Uğurlarınız bol olsun. Sponsorlarımıza təşəkkürümü bildirəm, daha sonra davam edərik. Bəyaz Floraya təşəkkürümü bildirəcəm. Bəyaz Flora şirkəti Azərbaycanda nömrə 1-dir. Həm bizim tamaşaçılarımızın, həm Bəyaz Flora sevənlərin sağlamlığının keşiyində dayanır. Burada ağrınızla bağlı, hansı nahiyəniz ağrıyırsa, hansı nahiyədə problem varsa, D vitamininiz çatışmırsa, əsəbdən əziyyət çəkirsinizsə, köfdən əziyyət çəkirsinizsə, mədə-bağırsaq sisteminizdə ağrılar var, ödünüzdə ağrılar var, diş əti qanamasından əziyyət çəkirsiniz və qrip, öskürək, zökəm sizin həyatınıza girib, bu aylar çox virus yayılıb. Kimlə görüşürsən, qrip, öskürək, zökəm, bunların hər birinin dərmanı Bəyaz Floradadır və buradakı bizim hazırladığımız məhsulların hər biri sırf bitkilərdən hazırlanıb. Heç bir kimyəvi tərkibi yoxdur. Bitkilərdən hazırlanmış bu məhsullarımızı əldə edə bilərsiniz. Şəkər xəstələri sizin üçün burada bizim hardadır o? Burada bizim şəkər xəstələri üçün bəyaz diabet çayımız var. İnsulin dirənci olanlar üçün bu mütləqdir. 30 gün ərzində insulin direnciniz yox olacaq və insulin iynələrdən istifadə etməyəcəksiniz. 30 gün ardıcıl olaraq bəyaz diabet çayından istifadə edin, görəcəksiniz ki, necə sapsağlam olursunuz. Bəyaz sept, qrip, öskürək, ağır baş ağrısı, oyna ağrıları, bunu dəmləyirsiniz, içirsiniz, elə suya, isti bir suya qarışdırın için, rahat şəkildə xəstəliklərə yox deyəcəksiniz. Əsəbdən əziyyət çəkənlər üçün isə xüsusi dərmanımız var. Yuxu pozuntusu olanlar, gecə 3-4-də yuxusu gəlməyənlər, əsəb, stres yaşayanlar, bax, trisetin məhsulunu sizə, trisetin məlumat verəm və bəyaz D isə D vitamini üçündür. Təşəkkürlər Bəyaz Floraya. Təşəkkürlərim var Kərvan Qızıl Bazarı. Əziz xanımlar, yepyeni qızıllar gətirmişik. Dünyanın bir çox ölkələrində istehsal olunmuş qızıllar Kərvan Qızıl Bazarındadır. Həm kreditlə təklif edirik, həm də nağd pula ucuz qiymətə bizim təkliflərimiz var. Yeni fəaliyyətə başladıq və fəaliyyətimiz dönəmində də isə maşallah olsun ki, çox sevgi qazandıq. Xanımlar öz qızıllarını, toy olacaq xanımlar isə o qızıl dəstləri var ki, bizdən əldə edirlər. 055-293-56-56 nömrəsini əlaqə saxlayın. Səhər saat 10:00 və 19:00-a kimi bizim çalışma vaxtımızdır. Həmin saat ərzində istədiyiniz vaxtda yaxınlaşa bilərsiniz. Orada çalışan personalımız sizə xüsusi diqqət ayıracaqlar. Hansı qızıl, qolbağ, üzük, nə bilim, dəst şəkildə olsun, sırğalar olsun, hər birini seçib gətirmişik. Ağ qızıllar və belə deyək, sarı qızıllar. Brilliant qaşlarla bəzədilmiş qızıllar. Hər biri bizdədir. Çox ucuz qiymətədir. Hardasa 5-6 minə gördüyünüz qızıl biz sizə 3 minə, 3500-ə təklif edirik. Bu təklifdən yararlanın. Buyurun Kərvan Qızıl Bazarına. Bizim ev mebel şəhərinin də təklifləri çoxdur. Mebellərinizi dəyişmək istəyirsinizsə bizim evə müraciət etməyiniz mütləq şəkildə olmalıdır. Əziz mebellərini dəyişmək istəyənlər, yepyeni mebellər gətirdik. Bağ evində indi yaşayanlar var ki və köçənlər də olacaq artıq bu aylarda. Yeni mebellər, bağ evi mebellərini bizdən əldə edin. Həm ucuz qiymətə təklif edirik, həm də keyfiyyətimizə söz yoxdur. Keyfiyyətimiz mükəmməl şəkildədir. Toy olacaq xanımlar inşallah sizin məhərrəmlik ayından sonra toy edəcək xanımlar gedin deyin ki, mənim toyum bu tarixdədir, tarixlə, sübutla göstərin. Sizə xüsusi endirimlərimiz var və bütün alıcılarımıza yataq, qonaq, mətbəx və ofis mebelləri, bağ evi mebelləri, hansı mebeli əldə eləmək istəyirsinizsə, xüsusi endirim kampaniyamızda 50%-ə qədər endirim sizə təklif eləyəcəyik. Şəxsiyyət vəsiqəsi isə sizin bizdən kreditlə əldə eləmə şansınızdır. Çatdırılma, quruşdurmanı isə bizim ev özümüz sizin üçün həyata keçiririk. Çox qısa bir ara reklamlardan sonra rubrikalar var, burada söz-söhbətlər var, ifalar da öz yerində. Reklamlar. Bəyaz Flora, Kərvan Qızılbasarı. Bizim ev mebel şəhərinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edəcək. Bəyaz Flora, Kərvan Qızılbasarı. Bizim ev mebel şəhərinin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir. Şey.
Reklamlardan qayıtdıq və qonaqlarımızı görürsünüz də, sevilən qonaqlar. Hamısına bir dənə söz lazımdır ki, partlasınlar, yıxıb sürüsün. Əsasən də babu, babu canan. Dava dalaşlıdır bu, bir gün bilmirəm. İndi... Qadınlar biraz qeybətə meyilli olur da. O qeybət eləmir, o elə o tırnaqları kimi qıpqırmızıdır. Üzə deyir. Mən sözümü deyən adamam. Belə bu bəylər də deyirlər, amma sən daha çox deyirsən. Sabir, ikinci ifanı işləyik, daha sonra söhbətlər olacaq. İkinci ifanı səsləndirəcəm. İstəyirəm ki, mən bir balaca başlığını deyim. Bu mahnı demək olar ki, bizim ilk iş birliyimiz oldu. Sami İsmaili buradan salamı göndərirəm. Elə mahnı bir yerdə ərsiyə gətirmişdik. Layihə rəhbər kimi. Elə mənim bu dəqiqə YouTube kanalımında izləyir. Sami, bax, sən yaddan çıxartmadım ha. Ona görə, onu təqdim eləməliydin, nə mütləq? Onu mütləq idi. Gələk, adam pis deyəndə yaxşıdır, yaxşıdır, əziyyət deyəndə. Fərmin, ver mahnını gəlsin, qardaş. Gəlsin, unudulmur, unudanlar. Əzizim, bu olanlar, yalanlar, yoruldum Sənə hər kəsdən əzizdim, bəs nə oldu bir zamanlar unudum Mənə dərs oldu əzizim, bu olanlar, bu yalanlar, yoruldum Sənə hər kəsdən əzizdim, bəs nə oldu bir zamanlar Şükürlər. Əla. Xeyir olsun. Düşər olsun. Sabir, sən, ümumiyyətlə, sən nə vaxtdan tanıyıram, sən özünü çox sevirsən, özünə həsəd aparsan. Əslində, bu yaxşı bir şey. Qardaş, özünü sevməyən özgəsini nətə sevə bilsin? Mən niyə özümü sevməyim ki, bax? Biri var həsəd aparmaq, biri var həsrət aparmaq. Həm həsəd apar, həm həsrət apar. Əslində, əstəfurullah, təkəbbürlükdən uzaq. Mən insan, hər bir insan öz-özünü sevməlidir. Ona görə ki, biz İnsanıq, biz yeryüzünün əşrəfi, Tanrı bizi, necə deyim, yaratdıqların içində bizlə öyünür. Qardaş,
insandan başqa yeryüzündə Tanrının yaratdığı heç bir şey düşünmə qabiliyyətinə malik deyil. İnstinkt var, ancaq düşüncə tərzi. Ay qardaş, hara getdin çıxdın? Deyirəm, özünü sevirsən. Nə deyirəm ki? Ki özümü sevirəm də hələ ailəvi. Mən başqa heç nə demədim. Bir dənə söz. Buna bir dənə sevirəm, söz demək lazımdır. Yəni deyirəm də hamımız odda alovlusuz, bu gün. İbrahim, sən çəkil oyunla, qoy verişi aparsın. Canan da özünü çox sevir. Maşallah olsun. Canan yenə güllər, çiçəklər var yoxdur? Fanatlar tərəfindən göndərilirdi. Çoxdur, hə. Demək olar hər gün. Bir dəfə Canan dedi, bilmirəm bu gülləri ara aparım mən. Son vaxtlar vaxtım yoxdur, biraz paylaşım eləyə bilmirəm. İnan Allaha, indi evdən çıxırdım, qapıdan çıxanda dedim ki, heç olmasa bu solmuş gülləri götürün də buradan doludur. Canan gül salonu açdı. Gülün yanında gül solardı, gül solardı. Təbii gülün yanında. Deyir də, ona görə sən yasla birliyinə götürüblər də bu dediyi belə. Yox, Canan aparmır gülləri, qısqana beləyələr onu, ona görə. Qısqanmaq, demişəm, onun gülləri... Gözəl qadını onsuz da hər kəs qısqanır, istər sevdiyi olsun, istər, nə biləyim, fanatlar olsun və yaxud başqa bir xanımlar olsun. Yox, şəxsi belə qısqananım yoxdur, şükür Allah. Boşluqdur ürəkdə? Mənim ürəyim heç vaxt boş deyil ki, mənim ürəyimdə o qədər qəşən arzularım var. Yox, o arzular bilirəm, o qarşı cinsə, o bəy olaraq bir ürəkdə bir kimsə var? Sevdiyim, yox, yoxdur. Yoxdur. Yox, özümə söz vermişəm ki, mən sevsinlər. O sən sevənlər çoxdur. Çünki bilirsiniz, mən sizə bir şey deyim. Mən belə bir qərara gəlmişəm ki, sevən həmişə uduzur. Ona görə sevmək lazımdır. Həm də sənin bir sözün var idi, Canan. Sevgidən söz içəndə deyirdin ki, ən gözəl bir şey azadlıqdır. Kimdən saslı ola bilmərəm mən. Qəşən yadında saxlamışam. Azadlıq kimi... İnsana lazımlı, nə bilim, insanı gözəlləşdirən, insana o gözəl ruhu, gənc ruhu verən məncə azadlıqdır. Məsələn, insan gəzir, hər biriniz dünyanın bir çox ölkələrində olmuşsunuz da, amma insanın hüzur tapdığı bir ocaqlar var. Məsələn, gedərsən İtaliyada olarsan, Fransada olarsan, amma sonuçta evə gəlib bir hüzur taparsan. Sonuçta gəlib evində hüzur tapa bilirsən, yoxsa? Mənim hüzurum iki balamdır. Allah qorusun. Hə, onlarla, ancaq onunla. Yoruluram, gedirəm evə, olmayanlara qismət olsun. Yəni, oğlumdur, qızımdır. Maşallah. Hüzurumu onlarla tapıram. Yoxdur səndə. Ramizə də alın. Bu dirəşimi mən deyir, sevmə. Yox, hər kəs sevmə. Mən bəri başdan deyirəm. Özü də sevmədə ona görə. Subay qalın. Mənim ağlarımı açacaqsan, bütün gün depresiv. Ona görə subay qalın. Ona görə subay qalın. Bir xatirə qaldım da özünün o həyatına yazım. Xeyr, mənim həyatımızda... Özün demişdim burada. Özün demişdim. Ramizə də alın. Meyxanası kimi başladın bu sənətdə sən? Bəli, meyxanası kimi başladım. Niyə meyxanası kimi davam eləmədi? Bu meyxana məclislərində səni görmədik. Yox, meyxana məclislərində sən mən haradan görürsən? Mən onda heç çıxmasam. Mən yox. Yox, arıq uşaq idim onda mən. Heç indi görsən o kadrlarda heç tanımarsan. YouTube-da var o videolar? YouTube-da o, nə bilim, indi bar silinir. Axtarsaq bəlkə çıxar. Gələk axtarsaq. Yox, çox davamını gətirmədin, nə o məclisdə? Yox, o vaxtda heç YouTube yox idi axı. YouTube mən elə dövrlərdə, 24 ildir mən bu sənətdir. Yəni o dövrlərdə elə YouTube yox idi. Elə nə bilim, yavaş-yavaş başlayıdı o anaklasik, nə bilim. Sonra gəldilər Instagram, TikTok belə gəldilər. Ramiz Sədalının sənətə gəldiyi vaxtda mənim televiziyaya sənətə gəldiyim illər eyni. 24 ildə mən televiziyadayım. Allah ömür versin, davamlı olsun. Yaxşı qalın. Yox, yaxşı qalın. Niyə qoca olub? Biz cavan oluq, biz qoca deyirik. Var uşaqlıq, var gənclik. Allah hər birimizə o qocalığı nəsib eləsin inşallah. Var yaşlanmaq, var qocalıq. Aha. Sonra ahıl yaşı. Biz indi cavanlıq yaşı. Biz cavanıq. Bizim ömrümüzün gözəl çağı. Qoca olmaq niyə çox adam belə qəbul eləmir? Burada nə var? Sən qəbul edirsən. Əlbəttə qəbul edirsən. Necə qəbul edirsiniz ki, sizin sənət dostları xanımlardan danışırsınız. Necə qəbul edirsiniz ki, ta sizdən çox, yəni sizin sənət dostlarınızdan çox plastik əməliyyat həkimlərini pul xərcləyən yox. O gözəllikdir, nə olsun. Cavan qocalığı qəbul eləməməkdən biri də odur. Niyə o qəbul eləmək deyil, o həkimləri dolandırmaqdır. Də odur. Bəs onda siz kişilər niyə gözəl bir qadın, bir gözəl xanım görən kimi çönüb baxırsınız? Kim biz başımıza? Yox, niyə baxırsınız onda? Gözəlliklərə baxarlar. Gözəlliyə baxarlar. Vəssalam da, biz yəni, də gözəlləşirik. Ramiz Sədalı da, İbrahim Azəri də, Sabir Qafarlı da. Yəni, üçü də Azərbaycanda özünü kişi kimi təsdiq edən incə sənət adamlarıdır. Yəni, gözəlliyə aşıq idilər. Nə var ki burada? Ona görə də bugün onların ikisinin arasında bir dəyər gözəl xanım əyləşir. Başqa senzuralara getməsin. İki xanım arasında Ramiz Sədalı. Tanrı qadını kişisiz, kişini qadınsız eləməz. Amin inşallah. Ramiz, mahnılar yazıb təqdim edirsən sən də dostlarına.
Bəli, mahnılarım var, ifalar var. Maddiyyat qarşılığında yazılan, hədiyyə kimi deməyək. Maddiyyat qarşılığında valla yazıram. Ancaq indi elə olur ki, dostlarımız var ki, bizim yəni xətrini istədiyim adamlar var. Və yaxud kimsə xahiş edir ki, falan kəssin bir ifa yaz, söz musiqi. Məsələn, Arif Səlimov üçün yazmışdım. Bir söz musiqi, get ifası, söz musiqisi mənim idi. Apaxırıncı. Ondan qabaq çox müğənləri yazmışam. Canan. Sabir üçündür. Sabir də sözümün musiqi. Sabirə də iki mahnı təqdim edir. Programlarda sən izlədiyin vaxt və yaxud da WhatsApp paylaşımın, Instagram paylaşımlarda, sosiallarda və efirdə çox xoşbəxt qadın obrazındasan. Həqiqətən çox xoşbəxt görürəm. Oynayan, şıltaq, dəcəl bir Canan görürük. Həyatda, ümumiyyətlə, evinə daxil olduğun vaxt, o xoşbəxtlik, o övladlarını qoyaq bir kənara. Həqiqətən o xoşbəxt qadınsan, yoxsa yox? Qadın kimi xeyir, xoşbəxt qadın deyiləm. Amma həyatda çox pozitivəm. Sən mənə çoxdan tanıyırsan da, mən əvvəllər belə deyildim. Amma son zamanlar həqiqətən xoşbəxtəm. Qadın kimi yox, belə həyatda xoşbəxtəm. Niyə xanım kimi xoşbəxt ola bilmirəm? Xanım kimi necə xoşbəxt olum? Yəni, xanım... Səni sevən sən xoşbəxt mən ana kimi xoşbəxtəm. Ana kimi, maşallah olsun ki, övladların səni xoşbəxt eləyə bilir. Xanım... İnşallah ki, yəni pozitiv olduğum üçün deyirəm bunu. İnşallah ki, Allah o mənə nəsib eləyəcək, Allah qoysa. İnşallah. Ailə həyatında da, ailə həyatın nə qədər sürüb sənin? 5 il. 5 il xoşbəxtlik yaşamışsan, yoxsa 5 il ərzində zülüm çəkmişsən? Onu deməyim də. Bir sualıma cavab ver, hörməsiz eləməyək. Yaxşı günlərim də olub, pis günlərim də olub da. O yaxşı günlər də, pis günlər də o mənimdir də, yəni. O necə deyim? Onda demə də, belə qadın kimi xoşbəxt deyirəm. Din elə xoşbəxtdir. Amma xoşbəxtdir, xanım kimi yəni. Amma belə pozitivəm, xoşbəxtdəm, şükür Allah. Ümumiyyətlə, xoşbəxtçilik deyilən bir şey var. Məsələn, insan özü-özün xoşbəxt edir insan. Valla deyir, sən varsansa dünya var, sən yoxsansa... Heç nə yoxdur. Yəni, həqiqət belədir. Amma bir şey də var, reallıq var. İndi razılaşarsın mənlə yoxsa yox, deyir. Hər zaman üzü, gözü gülən o xanımların içində bir bədbəxtlik yatır. Xoşbəxt deyirlər. Və Canan həmişə üzü də gülür, gözü də gülür. Mənim dostlarım həmişə deyir ki, kefimiz olmayan kimi girirsən statuslarına baxırıq. Nasteynamız açılır da. Mən özüm-özümü xoşbəxt eləyən, özüm-özümün kefimi açan bir xanımam da. Yəni, onu özüm-özümə verə bilirəm, bəxş eləyə bilirəm. Bəlkəm də ona görə xoşbəxtəm ki, sevənlərim çoxdur. O da ola bilər. Amma yəni, bədbəxt xanım kimi siz nəyi nəzərdə tuturam? Ailəsi bütöy. Yəni, mən bunu nəzərdə tuturam. Uşaqlarının atası yanında. Xoşbəxt olun. Bəli, o xoşbəxt ailədir, xanım xoşbəxtdir. Desən xoşbəxt edəcəm. Bir daha mahnı var, onu verin. Hə? Pərvin? Nədir o ilə? Var idi orada bir dənə mahnı. O bilmir desin dərdini kimə Nə qədə zəng eləyəsən İbrahimə Məndən uzaq gəz deyirəm sən canı Sevmirəm, sevmirəm cananı Məndən uzaq gəz deyirəm sən canı Sevmirəm, sevmirəm cananı Tutdum mən. Hə, saf sən, ey saf. Bugün. Bayaqdan duet oxuyaq, duet oxumaq. Bu bir başlanğıc idi. Xeyr olsun. Heç olmasa deyərdin, sevirəm də cananı, sevmirəm cananı. Orada çünki sən mənə başqa sözlər deyirsən. Mən deyənməzdim onu. Nətər deyim orada. Bizim balaca bir dostumuz var. Gəl, hazırlaş orada, Elçin hazırlaş onu. Balaca istedadlı dostumuzu rəqs eləyir.
Qəşəy də rəqs edir. Maşallah olsun ki, son vaxtlar uşaqların rəqsə maraq göstərməsi, ümumiyyətlə, dərsdən əlavə də bir maraqların olması çox gözəldir. Amma keçən proqramımızda gələn bir balaca uşağımız da var. Valideyninə də bir etirazımı bildirdim ki, yaşlarına uyğun olmayan mahnılar oxuyurdular. Amma bu dostumuz yaşına uyğun olaraq rəqs edir. Gözəl də rəqs edir. İstedadlı Elcan Məmmədzadədir. Təqdim edəyək, gəlsin dostumuzu. Pərvin, buyur. Portami via, oh bella ciao, bella ciao, bella ciao, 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 partigiano, portami via, che mi sento di morire. Ne var ne yok? Yaxşı. Hardan geldin? Sumqayıtdan. Sumqayıtda yaşayırsan? Yok, Dejumda yaşayıram. Sumqayıtda da o da, ha? Sumqayıtda da. Neçənci sinifdəsən? 4-cü. 11 yaş? 12 yaş? 10 yaş? Yox, 9. 9 yaş. Kim sənə rəqsə yazdırıb? Anam. Anan. Kim baxır indi sənə dostlardan? Dostlarımdan, rəqsdəki dostlarım. Məktəbdən bəs? Məktəbdəki dostlarım da baxır. Ora bax, ora bax. Onlar sənə baxır, oradan istəyirlər. Baba nənə baxır? Bə. Adlar nədir babanın nənənin? Zəminə, Nadir. Göydə yazılır. Sonra? Nənə Nadir, sonra. Nənəni unutdun, babanı unutdun adlarını. Nədir adları? Baxır ha sənə, heç olmasa o puldan, zaddan bir alanda verir. Zəminə, Ədalət, Nadir və Gülzar. Ay, maşallah. Salamlayıram hər birini, babaları, nənələri. Atan da baxır. Bəli. Salamlayıram. Bacı qardaş var? Bacım var. Adı nədir bacının? O çıqılıdır, Nur. Bəli. Nur. Hə, dərsləri necə oxuyursan? Yaxşı. Birinci dərsdir də bilirsən. Birinci məktəb, sonra rəqs. Yoxsa səndə necə də əksinə də birinci rəqsdir, sonra məktəb? Sonra məktəbdir, sonra rəqs. Vurma cədvəlini öyrədiblər sənə? Bəli. Neçə kimi öyrədiblər? Ona. Ona qədər. Sual ver görmə elə, canan, bir vurma cədvəlindən görə elə. Asanım ver, dədə, sən də. Uşaq efirə gəlib də, qoyun. Nə olar ki, bir vurma cədvəlinin efirə gəlibsə deməlidir. Birinci bizdə budur. Qoy Sabir ver, Sabir sən. Sabir, sən götür o mikrofonu, sən... Dört dəfə üç, Pərvi nəmi dedi? Dört dəfə üç. Aha. Unutmuşam. Dətər məktəbə getdin sən? 12. 12. Uşağı sıxmıyon da, uşaq həyəcanlı olur. Gəl çətin sual verim sənə. 9 dəfə 9. 9 dəfə 9, 81. Bilir, nətərlə, 81. Halal olsun. Halal sadəcə olsun. Uşaqda indi efirə çıxıb biraz. Bilmir, sən bilirsən. Nə, İnşallah olsun. Nə rəqs eləyəcəksən? Qəşə bir mahnı var, hə? Bəl. Bəlkə elə rəqs eləyəsən, baxaq bizdə. Buyur, Pərvin əmi, buyur, ver. Təşəkkürlər Elcan, əla, möhtəşəm. Tanıyırdın dostlarımızı?
Babi, əmi, Ramil əmi, Canan xala. Sabir əmi. Hoş geldin. Canan bacı, bacı. Saxlasın, Allah səni bibi, korusun. Bibi, bibi. Məncə bibi. Bacı, bacı, yaxşı bacı. Allah korusun. Elcan. 9 yaşı var. Elcan, gəl bura. 9 yaşı var. 9 yaşı var. Maşallah. Mən sizə dedim. Gəl bura. Oğlumdan 1 yaş böyüdür. Elcan, xəstələnirsən yoxsa tez-tez xəstələnəndir? Tez-tez xəstələnir bu. Yaxşıdır, qrip olmuşsan? Olurum. Olursan, bunu aparsan evə. Bu fərqi yoxdur da, böyük, kiçik, hamı. Nəniyə də ver, babaya da ver, anaya da ver, atıya da ver, bacıya da ver. Dəmləyirsiniz bunu, içirsiniz, yaxşı? Bir musiqi ilə Elcanı yola salaq. Təşəkkürlər Elcan. Elcanı da yola saldıq. Bəlkə Ramil oxuyasan birini. Ramil Sədalı oxusun. Ramil Sədalı sevənlər hal-hazırda İbo Şoya baxırlar. Elə yeni ifam var mənim. Aha. Bir də olmayacaq. Həyat bir günün davamıdır. Təzəlicə oxumuşam. İnşallah inanıram ki, biraz zaman artıq eşitdikdən sonra daha çox seviləcək o ifa. Nə bilim, yavaş-yavaş da indi sevilər. Şey birdən olmur da. Yəni o vaxtdan necə əziyyət çəkmişik. Bu gün də mübarizədəyik. Təbii ki, indi bu pandemiya, müharibə biraz sıxdı insanları, biraz çətinliklər oldu. Ancaq inşallah da bundan sonra o günlər də gedsin, gəlməsin. Buyur, Ramil Sədalı. Bir də olmayacaq. Sabah yoxub zaman gəlib Bu şoxluğu da gözəlliyi də itir gedib Ömrə də itibar yoxdur zaman kimi Gözünü yumub açır sanki bitir gedib Həyat gözəldir, yaşamaq lazımdır Gözəl gündür, bugün bir də olmayacaq Gəl bugün özümüz üçün yaşayaq Cavallıqda qalmayacaq Gəl bu günü özümüzün yaşayaq Gözəl gündü bugün bir də olmayacaq Gəl bu günü özümüzün yaşayaq Gün gələcək cavallıqda qalmayacaq Gəl bu günü özümüzün yaşayaq Saniyemiz
biz neden yola gitmedik dolanmak? Birbirinden uzaklaşıp yad olmuşuz. Ömrümüzden itirdik hiç kazanmadık. Hayat güzeldir, yaşamak lazımdı. Güzel gündü bugün, bir de olmayacak. Gel bugünü özümüzün yaşayalım. Gün gelecek, cavallık da kalmayacak. Gel bugünü özümüzün yaşayalım. Güzel gündü bugün, bir de olmayacak. Gel bugünü özümüzün yaşayalım. Cavallık da kalmayacak. Gel bugünü özümüzün yaşayalım. Güzel gündü bugün, bir de olmayacak. Gel bugünü özümüzün yaşayalım. Gün gelecek, cavallık da kalmayacak. Gel bugünü özümüzün yaşayalım. Güzel gündü bugün, bir de olmayacak. Gel bugünü özümüzün yaşayalım. Gün gelecek, cavallık da kalmayacak. Gel bugünü özümüzün yaşayalım. Ramiz Sedalı. Həqiqətən bir gün bu cavanlıq da olmayacaq, gənclik bəli, də olmayacaq. Bu dünya da olmayacaq, o əzizlərimiz də olmayacaq, tanışlar da olmayacaq. Ramiz. Allah var eləsin xalqımızı, millətimizi, çox sağ olsunlar ki, mənə dəyər verənlər, televizor, yəni vasitəsini izləyənlər, ümumiyyətlə paylaşanlar, komment yazanlar, hamısına, yəni şərh yazanlar, çox sağ ol deyirəm. Allah var eləsin xalqımızı, millətimizi. Təbii ki, sizlər olmasanız bizlər bəli, də olmarıq. İfaçılar, aparıcılar, müziklər, heç biri ulduzluq xəstəliyi... Yox, o ulduzluq xəstəliyi nədir? Ümumiyyətlə, o... Yəni, bu sevgini qazanmaq. Yox, o fikir çatmır mənə. Bu gün amı dava deyir, Allah təhvəyir. Yox, doğrudan xoşlamıram o ifadəni. İnsan gərək olduğu kimi olsun. İndi siz yaşamışda yaşayanlar vardı o xəstəlikdən, əziyyət çəkənlər. İndi o öz problemidir də, Allah şəfa versin. Onu kim yaşayırsa. Onu yoluqduran da siz jurnalistlərsiniz. Bəli, əcəb. Yəni, belə deyim də... Bəyaz flora var dərmanlarımız, verib sağaldırır, sən narahat olma. Yəni, onu yoluqduran da əhsər jurnalistlər var. Bəziləri də o... Bəziləri də bilirəm, o xəstəlik siz nəyə bənziyib? Bəzən indi tost pişirirlər evdə, o xanımlar daha yaxşı, qabartma tozu deyirlər, atırlar. Onu biraz artıq eləndə, o drojı artıq olanda köpür alır, şişir, bax, həmən şeydir. Olur ki, məsələn, həmişə bunu mən vurğulayıram, xalqımız da eşitsin buradan, bizi izləyənlər. Qürurlu yaşamaq, təkəbbürlü olmaq demək deyil. İndi hər hən bir xarakteri var, hər hən bir xəsiyyəti var, yanaşması var. Mən həmişə deyirəm ki, dostlara da, qardaşlara da, nə bilim, mənə tanıyan insanlara, tanışlara. Deyirəm ki, qardaş, bax, toyda görərsən, məclisdə görərsən və utanma, yaxınlaş, tanışdığı bilir. Ola bilər, mən səni illər keçər, tanıya bilmərəm. Sən biz o qalıqda olandamıq. Toyda, məclisdə indi. Orada yaxınlaş, bəyəm, nə var? Mən, əgər sən o halda incəyə bilərsən məndən ki, sən mənə yanaşarsan və mən özümü tanıya-tanıya deyərəm ki, tanımıram, İraq olsun, o da bizim fitriyyətimizdə, xüsriyyətimizdə yoxdur. Allah hər biriniz var. Necə varsan elə yaşa. Tanıdığına görə sadəliyinizə bələdəm, ona görə siz danışdıqlarınızı mən sizdə görmüşəm. Sadəlik gözəlliyidir, bəli. Tamaşaçılarımız nələr yazıblar sizə? Salam, necəsi İbrahim Məlim, proqrama baxırıq, qonaqlarınıza salamlarımızı çatdırıq, həmişəki kimi əladılar, uğurlar arzulayırıq. Ehtiyatda olan tibb xidmət mayoru İlham Şəbiyev salamlayır sizi, çox sağ olun. Dünya Azərbaycan Qadınları İctimai Birliyinin Kazandakı tək nümayəndəsi Zərif xanım sizə salamlarını çatdırır. Verilişiniz hər zaman baxımlıdır. Dəyərli ifaçıları hər birinə salamlar. 7-dən 77-yə hər biri sevilir, proqramını sevilir. Sabir Qafarlıya öz sevgimizi, salamlarımızı çatdırır, yazırlar. Axşamınız xeyir olsun. Sizin qonaqlarınızı salamlayıram. Başda cananım olmaqla. Mən onu 4 ildir fanatlığını yaşayıram, sevirəm, fanatıyam. Mən... Özü çox gözəl tanıyır məni, adımı çəkməyəcəm. Özü biləcək kimdən söhbət gedir. Bərdədən yazıram. Tural. Aha, bildin artıq. Tural. Çoxlu, çoxlu, maçı. Aha. Sən mənə yazan olmayıb. Yazırlar. Şəki şəhərindən Ramiz Sədalının mahnısını istəyirik. Həyat bir gündür mahnısını. Oxuyacaqsan bu gün, amma planda yoxdur. Vaxtımız qalsa oxuyarıq. Olsa həm. Vaxtımız qalsa, çünki yeni bir mahnı da var. Ramil onu da təqdim.
Bir dənə soruş deyin, Həvlə Şəkin özündən soruş. Buradan Şəkillərə salam verir. Ölkənlə baxımlı verilişi boş şoya baxırıq biz. Şirvandan yazırıq. Salamlayırıq sizi hər birinizə. Sabir Qafarlını Bakı şəhərindən salamlayırıq. Yaradıcılığına uğurlar arzulayırıq. Canan xanım çox gözəlsiz. Çox təşəkkür edirəm. Çox sağ olun. Ramil buradan elə görsən, elə gözəl, yoxsa necə? Oradan elə görsən. Şamaxıdan, Şamaxıdan Ramil Sədalıya salamlar var. Eşq olsun, dahilər yurdu Şamaxıya və buradan mən İsmailı əhlinin Baskalıyam, lan bilirsən, Baskalı dədə-baba yurdumu salamlayıram. Və Şamaxını salamlayıram, Axsunu salamlayıram. Hac Qabula, Şirvana salamlar olsun. Nərmin xanım Krasnoyarsk şəhərindən yazır. Krasnoyarsk şəhərindən bizdən salamlar. Krasnoyarsk mənim şəhərimdir. Nərmin xanım oradan hər birinizə salamlarını çatdırır. Gecə ləzzət edir. Var olsunlar, SMS yazan əlləriniz var olsun. Bugün mənim o Şirin Şəkər Murad balam var. Dayısının igidi. Maşallah, İgid oğul deyir dayısını oxşayır da. Muradın bu gün 12 yaşı tamam olur. Təbrik edirəm. Düzdür, mən doğum gününü olamamış. İnşallah proqramdan sonra çatdırıb gedəcəm. Təbrik edirəm. Murad, səni təbrik edirəm. Doğum günün mübarək olsun. Və mənim bir təbrikim də var. Doğma olmasa belə doğmalıq, o babalıq, nənəlik hissini mənə hər zaman göstərən, Gəncədə məni izləyən daimi tamaşaçılarım var. Gəncəyə gedəndə necə qonaqpərvərliklərini göstərirlər. Mən həmin nənə və babamı salamlayıram. Bu gün Vilayət babanın 70 yaşı tamam olur. Təbrik edirik Vilayət baba. 100 yaşa inşallah. Azərbaycanımız üçün çox gözəl bir sənətkar bir insandır. Gözəl bir işlər görür. Allah var eləsin. Laləzər nənəni də salamlayıram. Allah sizi qorusun. Nənəmizə də babamıza da salamlar. Yeri gəlmişkən, mən Gəncədə böyüdüyümə görə deyirəm, Gəncəliləri xüsusən salamlayıram, Gəncə əhlini, Gəncə Samuq əhlini. Mən Samuq rayonunun Qovlar sakinində doğulmuşam, amma Gəncə Basar gedir də zona. Gəncə təkcə Gəncəlilərin yox, bütün Azərbaycanın ürəyidir. Ona görə ki, Azərbaycan Xalq Cümhuriyyəti qurulduğu dönəmdə ilk himnimizin, ilk üç rəngli bayrağımızın dalğalanıb səsləndiyi şəhərdir. Təşəkkür edirəm Gəncəlilərə. Öpürəm alnınızı. Deməli, hörmətli tamaşaçılar, üç ifaçımızın üçündən də mən soruşanda ki, ümumiyyətlə uşaqlıqda hər kəsin bir arzusu olur. Kim olmaq istəyirdiniz böyüyəndə? Hər biri müğənni, musiqiçi bildirirdilər. Elə Ramiz, sən də uşaqlıqdan arzun olub ki, bu sənətdə olasan, yoxsa məni elə Allah bu üçün yaradı. Ay, sağ ol. Yəni, üçü də bunu bildirib. Mən bilirsən də, bilmirəm, danışmışam o bizi verilişlərdə bəlkə. Mən Həzibaba Hüseynovu sevmişəm. Yəni, mən xanəndə olmalıydım əslində. İndi qismət belədir də, yəni, mən 11 yaşım var idi mənim o dünyasında yaşayanda və mən səhəri günü, o dünən elə bir torpağa qoydum, mən onun səhəri günü getdim, onun qəbrini qucaqladım və öpdüm, ağladım öncür-öncür. Öz başını özdə, 123 nömrəli avtobusa mindim, getdim Fəxri Xiyabana. Orada gördüm, çox pis olduğum, məyus olduğum, uşaqlığımla o mən elə bir fikirləşirəm ki, həmişə ondan elə bir mənə nəsə keçib. Çünki mən o vaxta qədər mahnılarını oxuyurdum, ancaq şeiriyyata marağım olmayıb. Məsələn, qaçırdım. Həmişə ədəbiyyatdan da qaçmışam. Mənim uşaqlıqda arzun olubdur, müğənni olmaq. Canan da arzusu olub, musiqiçi müğənni olmaq. Sabirin də arzusu olub, müğənni olmaq. Canan arzu yox, elə bir talib belə gətirdi. Amma yəni Canan deyə mən arzulamışdım ki, müğənni olsun. Tanınmış, populyar. Kimin? Oxşuyursan, biraz bənzəliyin. Gözlərindən biraz. Gözəl demiş, ürəyim partlayır. Buradan da gözəldi, buradan da gözəldi. Bəli. Yo, Üzlüba gördüm. Buradan da gözəldi, buradan da gözəldi. O yazan fanata deyir. Deyir ki, Canan efirdən qəşəng görsənir, yoxsa necə? Əzim, hərə öz pəncərəsindən baxır. Sənin gözlərin gözəlliyi görə bilmirsə, o mənim günahım deyil. Allah mənim bütün gözəlliklər üçün yaradıb ki, mən onu görüm. Gəlir, olsun ki, görüm də, olsun ki. İndi sən gözəllik görmədin. Yox, nə deyirim bəyəm mən sənə? Yadında saxla. Dedim, oradan elə görsənir, yoxsa yadında saxla. Buradan xanım, daha gözəldir. Xanım çirkin ola bilər. Deyirəm, buradan daha gözəldir. O xanımın o kişi o sözü üzünə deyirsə, mən daha nə deyirəm? Nə deyirəm ki, mən nə dedim bəyə? Şair gözəl. Sən bilmirdin. Mən dedim, yəni oradan gözəl görsən, buradan daha gözəldir. Onu demək istəyirdim. Elə deyərdin də, elə deyərdin, elə deyərdin. Yəni oradan ola bilər efirdir, heç yaxşı görsənməsən ona görə. Deyərdin, siz oradan görürsünüz, amma mən canlı görəm ki, canlı daha gözəldir. Bu zarafat deyil. Zarafat deyil, mən zarafat eləmirəm. Əslində Canan tanışdığımız laf çoxdandır. Canan gözəl xanımdır, həqiqətən. Canan, deməli gəl bura, sən uşaqlıqda arzun var idi ki, müğənni olsan, maşallah bu gündə tanınmış bir ifaçısan, sevilirsən və əziyyət çəkə gəldin, sevildin. Sevildin. Ayağın altın qazanları oldu, hər bir şey oldu, onların çoxusunu bilirik. Amma mən
kim ola bilərdin? Sənə misallar göstərim. Yəni hansı sənətdə ola bilərdin? Kimə bənzəyə bilərdin? Şəkillərimiz var, bəlkə baxasan ona. Bu cür fikir verəsən bu gündən sonra dedim mən müğənni olmuram. Elə mən gedirəm. Məsələn, hansısa bir sənətdə olacağam. Ha, olar. Hazırda o şəkillər, təqdim edin o şəkilləri, bir-bir canan da baxsın, biz də baxaq görək. Hansı sahədə? Taksi sürücüsü kimi toylar olmayanda. Var. Valla, siz inanırsınız ki, yəni həqiqətən də mən, yəni pulum olmasa, mən işləməsəm olaram taksi. Bir müğənni xanım vardı, dedi mən işləmişəm taksi sürücüsü. Yəni baş yəni olaram taksi. Növbəti rəsim, aha. Birini seçərsən sonda hansını daha çox bəyənirsən? Onda siz göstərin sonda aha, seç. Aha, bu modeldir. Hə, bu mənlikdir var. Kimdir bu, bilirsən? Yo, tanımıram. Hə, Jennifer Lopez-dir. Aha, elə bir sənin simandı amma orada, ha. Orada Jennifer'ın siması deyil, o sənin simandır. Gəl sən biraz qabağa bax. Bu mənəm. Nə qəşə eləmişsiniz? Sənin üzündür. Orada Jennifer'ın bədəni ola bilər, amma üz səndir. Aha. Növbətini təqdim edin. Növbəti kim var orada? Bu da aktrisamızdır. Angelina Jolie. Burada da sənin simandır. Aha. Yəni, sən belə gedib Oscar falan mükafat ala bilərdin, aktris olsaydın. Angelina yerində ola bilərdin. Bu bir həkim olaraq cananı görə bilərdik. Aha. Aha. Təzyiqləri qalxanların təzyiqini ölçə bilərdin. Ramilin təzyiqi. Növbəti. Var növbəti. Bax o. Hürrəm Sultan. Hürrəm Sultan. Burada bax daha gözəldir. Bax burada Hürrem. Daha gözəldir. Görürsən. Aha, bax sima olaraq səni. Həyatda xasiyyətimiz oxşardı yəni. Bəli. Nə gözəl. Var, bax bu da ola bilərdi. Növbəti. Bax bu kimdir bu? Kimdir bu? Bu da müğənnidə nəsə? Dünya ulduzudur. Tez-tez təqdim edin, sonda Canan xanım birini seçəcək. Varsa montaj eləmişsiniz belə. Bəli. Kimi bəyəndin? Mütləqdir seçim. Mən həkimi seçərdim sən yerim olsaydın. Mən yerimdən çox məmunam yəni. Aha. Hə, yəni elə bu yerimdə də qalaram. Mən də həkim, məncə də həkim. Çünki həkimlər Canan elə Canan olsa yaxşıdır. Mən pis oxuyuram. Canan elə Canan. Mən pis oxuyuram. Canan olsa yaxşıdır. Canan elə Canan kimi daha gözəl. Həkimlər olub maşallah ağ mələklərimizdir bizim. Canan xanım, səhnədə, sənətdə sizin yeriniz buradır. Bəli. Mən olan yerdə işləyirəm. Sən olan yer səhnədir. Vay, indi mahnı gələcək elə olan yerdə də oxu. Bir,
Canan. Canan. Bir daha. Mühendisliğe təzə ifadə deyirsən. Hə, təzədir. Təzədir. Aydın Sani yazıb. Buradan təşəkkür edirəm. Canan, elə sən hər mahnında, hər mahnında bir ismarıç var. 1, 2, 3, 4, ayaq yerə dəyməsin. Kim bu rəqsi sevmirsə, istəməyən, bəyənməsin. Hədə, yəni mən beləyəm də. Bəyənən belə bəyənsin. Bəyənməsin. Bəyaz Floranı hər kəs bəyənir. Çünki bizim məhsullarımız, Bəyaz Flora məhsulları çox sevilir. Qurtdan əziyyət çəkənlər, qurda olanlar, uşaqlar da, böyüklər də buyurub bizim Bəyaz Floranın bu parazitləri ləğv eləyən, parazitləri yox deyək kampaniyasına Bəyaz Flora nə siz də qoşula bilərsiniz? Bax, bu həm uşaqlar üçün, həm də böyüklər üçün. Tərkibi də şərbətdadır. Heç bir acılığı yoxdur. Uşaqlar nazqoz eləməyəcək ki, mən içmirəm, mən istəmirəm. Bax, bu. Bu sırf uşaqlar üçündür, bu da böyüklər üçün. Diş əti qanamasından əziyyət çəkənlər, dişinizi fırçaladığınız zaman, səhər, axşam, günorta fərq eləməz, dişlərinizdə qanama varsa, buyurun, baxın, bizim Bəyaz Dent məhsulumuzdan istifadə edin. Çaydır, çay şəklində içəcəksiniz və diş əti qanaması anındaca bir 3 gün, 5 gün istifadə edin, məhv olacaq, yox olacaq həmin bir şey. Bəyaz D vitaminləri. D vitamini bu yay aylarında və günəş çıxdığının çox olduğu vaxtda biz düşünürük ki, D vitamini tələbatımızı ödəmiş, əslində isə D vitamini tələbatımızı günəşdən 25% əldə edirik. Yerdə qalanını isə biz nə iləsə tələbatımızı ödəməliyik. Bax, bu həmin Bəyaz D-dir ki, bütün apteklərdə var, 3 manat 50 qəpik pul verəcəksiniz və içəcəksiniz rahat şəkildə. İstifadə edin, D vitamini tələbatınızı ödəyin. Və burada bizim bir çox məhsullarımız var. Xanımlar, bəyaz figura çaylarımızdan içə bilərsiniz. Bəyaz figura, artıq çəkilən əziyyət çəkənlər və narahatçıqları olanlar, hər biriniz bəyaz figura çaylarına mütləq şəkildə istifadə edin. Köpü olanlar, köpləriniz üçün isə bəyaz kolik çayları mütləqdir. Şəkər xəstələri, mədə əsində ağrı olan, ödündə ağrı olan, bağırsağında ağrı olan, böyrəkləri ağrıyanlar, hər biriniz üçün bizim burada çaylarımız var, rahat şəkildə içə bilərsiniz. Təşəkkürlər Bəyaz Floraya. İnstagram səhifəmizdə də yaza bilərsiniz. Bütün rayonlara çatdırılmamız var. Zəng eləyin nömrələrə, deyin ki, Bəyaz Floranın bu məhsulunu istəyirik. Bütün rayonlara biz tərəfdən sizə çatdırılacaq. Bütün məhsullarımız da bütün rayonlarda, bölgələrimizdə var. Apteklərdən əldə eləyin. Karvan Qızıl Bazarı. Təşəkkürümü bildirəcəm. Karvan Qızıl Bazarına da yeni qızıllar gətirilib. Əziz bəylər, xanımlarınıza hədiyyə eləyin. Xanımlar özünüzü qızıl zinət əşyaları ilə bəzəyin. Çünki çox xanımların ən çox hədiyyə verdiyiniz zaman xanımlara soruşanda ki, nə hədiyyə sevirsən, deyir, mən qızıl sevirəm. Qızıl həm baxılır, həm üzərində bir kiməsə göstərmək üçün paxıllıq verirlər ki, baxın, mənim həyat yollaşım aldı, mənim sevdiyim aldı, atam aldı, qardaşım aldı. Bu gözəllikdir. Xanımların gözəlliyinə gözəllik qatan qızılları isə Karvan Qızıl Bazarı sizə təqdim eləyir. 055-293-56-56 nömrəsinə əlaqə saxlayın. Səhər saat 10 tamamdan axşam saat 7-yə kimi biz fəaliyyətdəyik. Fəaliyyətimiz dövründə isə həm qızıl üzüklər, qolbağlar, boyunbağlar, həm qızıl saatlar, bəylər, xanımlar fərq eləməz. Hər birini sizə təqdim edirik. Sumqayıt şəhərində Karvan Qızıl Bazarına müraciət edin. Bizim MEB şəhəri sizin evinizi gözəlləşdirəcək mebellər. Qafqaz və Azərbaycanın nömrə 1-i 110 min kvadrat metrə əhatə edirik. Rahat parking xidmətimiz, avtomobilinizi saxlayırsınız və rahat şəkildə gəzirsiniz. 51-15 əlaqə nömrəmizdir. Qaynar xətlə əlaqə saxlayın. Yeni kampaniyalarla bağlı sizə məlumat verəcək operatorlarımız var orada. Və kampaniyalarımız da çox möhtəşəmdir. Bütün mağazalarımızda 50%-ə qədər endirimlər var. Hər endirimdə isə, aldığınız nağd alışda isə, gəldiniz 3000-lik mebel aldınız. Sizə xüsusi bir bizim evin hədiyyəsi də olacaq. Balaca bir hədiyyədir ki, evinizi bəzəyəcək bir hədiyyə. Odur ki, bizim evə müraciət edin. Təşəkkürlər bizim evə və musiqini qaldırır. Reklamlara gedək. Bəyaz Flora, Karvan Qızılbasarı. Bizim ev mebel şəhərinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edəcək. Bəyaz Flora, Karvan Qızılbasarı. Bizim ev mebel şəhərinin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir. Sən səbəbimsən, avutmur məni nəğmələr.
mən sənə eşqimi ömrümü verdim heç bitmədi məsafələr mən dəli olsam sən səbəbimsən ovutmur məni nəğmələr mən sənə eşqimi ömrümü verdim heç bitmədi məsafələr halımı bilmədən üz çevirib nədən əlimi buraxdın səndən peşman olsam da belə daha yox faydası çox şey itirdin gedəndən halımı bilmədən üz çevirib nədən əlimi buraxdın səndən peşman olsam da belə daha yox faydası çox şey itirdin gedəndən demədim ki sən sevməyi bacarmadın nə mən sənə yol yoldaşım nə sən həmdəmim olmadın mən sənə get demədim ki sən sevməyi bacarmadın nə mən sənə yol yoldaşım nə sən həmdəmim olmadın Halımı bilmədən üz çevirib nədən əlimi buraxdın səndən Peşman olsan da belə daha yox faydası Çox şey itirdin gedəndən Halımı bilmədən üz çevirib nədən əlimi buraxdın səndən Peşman olsan da belə daha yox faydası Çox şey itirdin gedəndən Halımı bilmədən üz çevirib nədən əlimi buraxdın səndən Peşman olsan da belə daha yox faydası Çox şey itirdin gedəndən Vəh, vəh, əla, sabir, möhtəşəm, uğurlar Təşəkkür edirəm Yeni mahnı Həqiqətən qalanlar qazananlardır. Mən heç bir vaxtı itirdiklərimə görə peşman olmamışam. İtirmişəmsə ondan yaxşısını tapacam deməkdir. Mənim adamımsan bax, yaxşı sən... düşünürsən. Mən xalqın adamıyam. Neçə il itirmişsən ay sabir? Necə? Özü neçə... yoxsa necə? Ümumiyyətlə o sevdiyi şəxsi neçə il itirmişsən? Mən sevdiyim şəxsi itirməmişəm. Məni itiriblər. Aha. Neçə il yaxşı bir yerdə münasibətdə oldunuz? İtiriblər bunu, azdırıblar. Dədə, sənətdən sual ver də. Yaxşı, özünə kimi rəqib görsən, Sadiq? Heç kimi. Doğrudan. Bəni, bəyaxlı dedim də. Heç kimi rəqib görmürsən? Heç onda rəqib görən yoxdur. Yox, sən 35 yuxarısan də, mən 35-ə kimi... Deyir 35-ə kimi, heç kimi özünə rəqib görsən. Heç kimi, heç kimi. Sən 35 plussan. Sən ne bilsən mənə yaşım? Göstərir də, belə. Etiqamı göstərmişəm. Qırışmayın, qırışmayın. Görürsəm, aramızı vururlar, rahmet. Deməli, Heç kim özümə rəqib görmür. Xanımlardan bu sənətdə hal-hazırda populyar olan, səninlə yaşıt olan xanımlar var. Hə. Kimdir rəqibin? Heç kim. Yəni, Onlar kimdən... naborud mənə özlərinə rəqib görsünlər. Çünki əksəriyyətin səsi yoxdur canlıdan söhbət gedirsə. Ay, deyə gördüm, Pərvin deyir. Bəli, Pərvin deyir, axır vaxtlar canlıları yayılır. Öz də canlıları yayılır, səhər zəng elirlər, YouTube mənəcərə, qurbam, o necə sildirə. Bir də bir söz deyim, üzr istəyirəm. Üzr istəyirəm, mən Rusiyadan gələndə çox kökəlmişdim. Yəni, indi şükür Allah, 10 kilo arıqlanmışam. Niyə arıqlanmışam? Canlılara görə. Hə, o canlılara görə. Sən lazımdır, Qədir Məmmədovda durub mahnı oxuyur. Canan deyir, mən heç kimi rəqib görmürəm. Həqiqətən Cananın toy ifaçılığı, canlı ifasını da görmüşəm. Yəni, adam möhtəşəm. Maşallah. Bunu demək. Ramil, bəs sənin rəqibin kim ola bilər? Özünə rəqib görürsən, yoxsa yox? Vallahi bunlar deyir, rəqib görmürəm özümə. Mən də deyirəm, həyat mübarizədir, mən mübarizəm deyəm. İndi nə bilim, rəqib deyəndə ki,
mən ümumiyyətlə başqa dünya, iki dünyam var da, mən bir orada yaşayıram, bir burada. Hə, mən öz dünyam. Hansı dünyan daha yaxşıdır? Elə ikisi də yaxşıdır. Yəni, hə, söz aləmi. Tarazlaşdıra bilirsən. Hə, əsas balansirovka eləyə bilirəm onu. Hə, ay, ən vacib olan odur. Vacib olan odur. Bir də bir şey vurğulamaq istəyirəm. Bu gün polislər günüdür. Bu gün dostlarımız var, polisdir. Yəni polislərdən dostlarımız var ki, yaxşı polislərimizi burdan salamlayıram. Haqqın yanında olan, ədalətli və kişi kimi. Bəli, polislərimizi salamlayıram. Polis dostlarımız var. Olur, hər sahədə deyir, bir pis də olur, yaxşı da olur. Ancaq yaxşılar bizə nümunədir. Bəli. Var olsun. Hər zaman da xalqımız, millətimiz. Alqışlayıram. Azərbaycan, Azərbaycan polislərini təbrik edirik bizsə. Orada dostlarımız həqiqətən çoxdur. Bir-bir adını sadalamayaq, amma hər birinə atəşli salamlar. Bayramınız mübarək. Canan sizin mən bir dənə qeyd edeyim, oxuyum. Onlar, mənim atam gəlib Moskvadan buradadır. Hər məni izləyir. Onu burdan salamlayıram, öpürəm. Yaxşı ki varsan və anamı salamlayıram. Biz də sağ olun. Tək gəlib Moskvadan. Yox, tək gəlib. Anam deyir Moskvadan dədəm gəlib, yanında da. Qəşəng Moskovski konfetlər gətirib dədəm. Xoş gəlib, bizə salam verir. Mamamı öpürəm burdan. Sən yazdım ürəyimə. Harda diyarım? Oxudun onu? Yox, indi oxuyacağam. İndi harda diyarım oxuyasan. Harda diyarım? Qoy bir mamama ürək sözümü deyim, ürəyim partladı. Üzr istəyirik anacan. Mamam özü də səni çox istəyir, bax deyim biləsən. Salamlayıram. Adı nədir ananın? Adı Gülzar xanım. Gülzar xanım, atəşli salamlar sizə. Əllərinizdən öpürəm. Yaxşı ki varsan, yaxşı ki mənim anamsan. Öpürəm səni çoxlu-çoxlu. Hardadır yarın? Hardadır yarın? Allah qorusun bütün valideynləri. Mən də atamı, anamı salamlayıram. Siz də salamlayıram. Allah var eləsin bütün valideynləri. Mən promoyuların qarşısında baş əyirəm. Yarın harda olmağı mənim üçün maraqlı olsaydı, mənim yanımda olardı. Yoxsa demən maraqlı. Əsas biz varıq da, neynisən, hə yarı. Eşq olsun mənim çox dəyərli dostlarım. Bəli, onu ver gəlsin. Maestro, DJ. Kaş gələ bir dəfə zəngi bəsimdir mənim. Yaşamaq səbəbimdir, həvəsimdir mənim. Kaş gələ bir dəfə zəngi bəsimdir mənim. Yaşamaq səbəbimdir, həvəsimdir.
etmediler. Halime yanmadılar, nezer etmediler. Biz ayrılar diye gör neler etmediler. Halime yanmadılar, nezer etmediler. Bir haber aşığa bir haber etmediler. Bir haber aşığa bir haber etmediler. Göresen hardadır yar, göresen Sen hardadı yar. Canan buradadır, bəs yarı hardadır. O ürək harda istir, oradadır da, yəqin duran istəmir. Azad bir quşdum, yuvamdan uçdum, hə? Həqiqətən Canan xanıma gözəl ifasına görə təşəkkür. Səhv eləmirəmsə, İlqar Etibar, hə, bizim dostumuzu salamlayırıq. Dostlar, təşəkkür edirəm. Həqiqətən sizlə 2 saat necə gəldi, keçdi bilmədim. Maraqlısınız, əlasınız, möhtəşəmsiniz. Həmişə belə qalın. Ancaq həyat bir gündür, o da bu gün. Həyat bir gündür, o da bu gündür. Bunu yaşadıq. Bəli. Və sənin mahnında da onunla da belə bitirərik. Gözəl yaşadıq. Bugünkü günümüz saat 21:00-a kimi əladır. Bundan sonra da daha yaxşı olsun. Səhər də xeyirlə açaq. Sabir Qafarlı, Canan xanım və Ramiz Sədalı. Çox sağ olun. Təşəkkür edirəm rəhbərliyə, Ramiz müəllimə, Əli müəllimə. Allah var eləsin, Allah can sağlığı versin. Amin. Çox sağ olun ki, bizləri unutmamısınız, nəzərimizi saxlayıb dəvət edirsiniz yerlərə. Var olun. Var olun. Canan xanım, uğurlar, əziz dostum. Çox sağ olun, dəvətiniz üçün təşəkkür edirəm. Yaxşı ki, varsan, inşallah ki, tez-tez görüşərik i̇nşallah. Də, daha itmərsən. İnşallah. Sabir qardaşım mənim, yerim mənim, Naxçıvanlım mənim. Mənim Naxçıvanlı qahımlarım oradadır. Mən burdan mən də təşəkkürümü bildirirəm. Başda yenə bir dəfə dedim, yenə deyim, Dünya TV rəhbərinə başqa efirlərə də baxıb gözlərinə su versinlər. Bu diqqətə, qayğıya görə həqiqətən. Və ekran başında, başda əyləşən ata-anamın əllərindən öpürəm, əmrim, dayılarım, biblərim, bütün qohum-əqraba. Biz də salamlayırıq. Hər gün TikTokda canlı yayında mənim o kaprizlərimi çəkən, o izləyicilərimiz də. Baxışım, sizi dünyaya gətirən anaların əllərindən öpürəm. Sizi var də salamlayırıq. Hər bir, çox sağ olun. Ramil Sədalı, həyat bir gündür, o da bu gündür. İstəmişdiniz o mahnını, bu gün çox əsəmək. Bir də bir şey vurgulamaq istəyirəm, mənim illərdir, fanatım var, Samir Məhərrəmov. Aha. Buradan salamlayıram onu və doğrudan da o əziyyətimi çəkir, paylaşımlar eləyir. Çoxlu-çoxlu buradan ateşi salamlar var olsunlar. Hörmətli izləyicilərim, bu günlük mənə bu qədər. Sabah yenə saat 7-də sizinlə olacağım. Həyat bir gündür, həyat bir gündür, o da bu gündür. Həyatdır deyil, yaşamayın. Elə ləzzətlə yaşayın. Anında, yanında, bəli, anında dəyər verin yandaşlarına. Bu gün də biz dəyər verdik yandaşlarımıza. Siz də evdəkilərə dəyər verin. Gecəniz xeyirə, sabah görüşəcəyik. Özünüzə yaxşı baxın. Gözəli gecədir, saata baxan yoxdur, saatı neçədir? Eyni nağıllar kimidir, necədir? Həyat bir gündür, o da bu gündür. Həyat bir gündür, o da bu gündür. Gəl həyatım, gəl nə olar görüşək. Əl-ələ tutaq bütün şəhəri gəzişək. Gəl bütün ömrümüzü bugünə dəyişək. Həyat bir gündür, o da bu gündür. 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 Görməsin heç kim gecə gəl yaşayaq. Gözdən uzaq gizlicə gəl yaşayaq. Həyat bir gün.
bizim. Bugün bizim günümüzdür əzizim. Həyat bir gündür, o da bugündür. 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 Ətirin ala hər gülün hər çiçəyin. Tək ürəyim sənin açılsın ürəyin. Həyat bir gündür, o da bugündür. Həyat bir gündür, o da bugündür. Dəniz dalğalanar bizdən ötəri. Həzzaları qeylədiyicə nəzəri. Gəl sarılaq seyrəliyək Xəzəri. Həyat bir gündür, o da bugündür. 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 Let's be.